Bu gecə pisliklərdən bir dəfəmli ayrılmaq və yaxşılıqları arzulamaq gecəsidir. Bu gecə pak həyat arzulamaq gecəsidir. Məstanə yaşayan insanlar var. Dünyada, eşitmişsiniz o hədisi, buyurur ki, onların dünyada aldıqları ləzzət başqalarının cənnətdə aldığı ləzzətdən üstündür. Belə insanlar var. Bu necə olur? Bu varlığın mərkəzinə bağlanmaqla olur. Dirliyin mənbəyi olan Allaha bağlanmaqla olur. Biz zikri ki, aşə qəlbi, səni yad etməklə qəlbim yaşayır. Halımızdan narazıyıq, mən narazıyam. Siz də yəqin narazısınız. Fürsətdir dəyişmək üçün. Ən gözəl fürsətdir. Narazısınızsa, buyurun, Allahdan iltimas eləyin, xahiş eləyin, dəyişsin. Kərbəlada neçə nəfər ən günahkar adam dirildi, adını əbəd olaraq yazdı İmam Hüseynin adının yanına və canları da İmam Hüseynin canının yanındadır. Onlar İmam Hüseynindən ayrılmayacaq. Onlar İmam Hüseynlə gəlib məhşərdə gedəcəklər cənnətə. Onların cənnəti İmam Hüseyndir. O adamlar ki, dünən günahkar idilər, amma Hüseynin pak nəfəsi ilə dirildilər, həyat əldə elədilər. Qarşısındakılar kimlər idi? Üzr istəyirəm, heyvan həyatı yaşayanlar. Onların bir qismi ayıldı. Bunların həyatının təsirindən, bunlar o qədər diriydi ki, dirilikləri qarşı tərəfdə olan zərrə vicdan olan adamlara təsir edirdi. Onlar da ayıldılar. Mənim fikrim qalıb bayırda olanların, içəridə bu sıxlıqda oturanların yanında istəyirəm, xülasə danışım ki, dualara keçək, amma bu sözlərin üzərindən keçə bilmirəm. İza əradəllah bi əbdin xeyra qəzəfə fi qəlbihi hubbəl Hüseyn və hubbə ziyarəti. Allah bir bəndəsinə xeyir vermək istəsə, ürəyinə Hüseynin və ziyarətinin məhəbbətini daxil eləyər. Nə qədər ümid eləyirəm bu ayəyə bir Allah şahiddir. Bir Allah şahiddir, mən öz əməlimdən xəcalət çəkirəm. Mən öz əməlimdən ümidsiz oluram. Amma hər dəfə ümid eləmək istəyəndə bu hədis mənim yadıma düşür. İza əradəllah bi əbdin xeyra qəzəfə fi qəlbihi hubbəl Hüseyn. Allah birini sevəndə, ona xeyir vermək istəyəndə ürəyinə İmam Hüseynin məhəbbətini daxil eləyər. Həmin Hüseyn məhəbbəti ki, Kərbəladakıları diriltdi, o bizdə də var. O sərmayə bizdə var artıq. Bu sərmayə ilə neynədin? Allah soruşacaq qiyamət günü. Hüseyni sənə vermişdim. Bu Hüseynin eşqi səni meyraca qaldıra bilərdi. Harada ilişdin qaldın? İmam Hüseynin eşqi o dərəcələrə səni çatdırmadısa, günah sənin günahındır. Öz səhvindir. Bu gecə Quranı başımızın üzərinə qaldırırıq. Bilmirəm, bəzi adamlar bundan niyə qızıqlanır? Deyir, niyə görə Quranı başın üzərinə qoyublar? Bilmirəm, nə pis şey var ki, insanlar Quranı başının üzərinə qoyur. Bir xalq, bir toplum kitabı başının üzərinə qoyursa, bu ancaq fəxr olunası bir haldır. Baxasan, deyəsən, əhsən bu ümmətə ki, kitabın yeri bunun başının üzərindədir. Kitab baş üzərinə qaldırılırsa, heç olmasa simvolik olaraq da qaldırılırsa, yavaş-yavaş düşündürməlidir ki, kitabın, mərifətin, elmin yeri baş üzərindədir. Din adından baş kəsənlərdən narahat olmaq lazımdır. O müharibəni cihad adlandıran bugün bundan narahat olur. Deyir ki, başın üzərinə Quran niyə qoyulur? Quranın gəldiyi gecədir, Quranın nazil olduğu gecədir və Quranın yeri bizim başımızın üzərindədir. Quranın yeri bizim başımızın üzərindədir. Həssas vaxtı deyə bilirsiniz, biz bütün nə ki vasitələr var, hamısını işə salırıq. Bu məclisin mənası budur. Bu fürsət deyil qədir gecəsi. Deməli, nə edirik? Quranı qoyuruq başımızın üstünə. Allahı özünə and veririk. 14 dənə ən əsas dostu var Allahın. Hamısını gətiririk ki, kömək eləyin, həssas məqamdır. Əlimdən tutun və mənə yardım eləyin, mən dəyişim. Ona görə bu gecənin duasıdır bu xüsusən. Quran baş üzərində Allahın dili, Allahın zikri dilimizdə və 14 məsumun, Allahın ən üstün bəndələrinin adı ilə ümid edirik ki, bu qədər vasitə əl-ələ versə bizi dəyişəcək. Bu qədər vasitə.
Bu kadar vasitə kömək eləyəcək bizə. Biz niyə hamımız bura toplaşmışıq? Hər birimiz evdə bu duanı eləyə bilərdik, bəli. Çətin deyil ki. Niyə insanlar məscidə gəlir? Bilirsiniz niyə görə? Ona görə ki, bu qədər adamın içində Allahın sevdiyi adamlar var 100%. Ola bilər birinin amininə görə Allah hamını qəbul eləsin, bilirsiniz? Bir nəfərin amininə görə. 70 min nəfəri Musa aleyhisselam çıxartdı, 7-8 il idi, quraqlıq idi, su yox idi, qurumuşdu hər yan. 70 min adamla səhralara üst tutdu ki, yağış istəsin. Allah dedi ki, bu qədər adamı yığıb gətirmisən, bəli. Bütün bu 70 min insan, bu 70 min adam geçsin bir nəfərə təvəssül eləsin. Bir nəfər var. Ona geçsinlər, desinlər, o dua eləsə yağış yağdıracağım. Adını da dedi, yazmadım, yadımdan çıxdı. Ha dedim, yazaram akşama yaxın, yadımdan çıxdı. Fərqi yoxdur, adı önəmli deyil. Bir nəfər deyir, var, o bir nəfərin duasına Allah yağış yağdıracaq. 70 min adam məttəl qalıb. Həzrəti Musa dedi, o kimdir? Düz de Peyğəmbər içlərindədir, amma Allah istəyir ki, ümmətin özü dəyişsin. Söhbət ondan gedir. Dedi, get tap. Həzrəti Musa qapı qapı gedir, Allah dostunu axtarır. Gördü, bizim dildə bir söz var, çəlimsiz adam. Bir arıq, çəlimsiz, qara dərili bir qulamdır. Alnında səcdə izi var. Peyğəmbər baxan kimi dedi, bu olacaq, bu. Dedi ki, sən filan kəssən, dedi, hə. Dedi, nə olub? Ay Allahın Peyğəmbəri, dedi ki, heç nə, yağışın yağmağı sənin duanından asılıdır. Əlini qaldırdı duaya, sadə dedi. Dedi, ilahi, buludların suyu tükənib, günahlara görə qəzəblənmisən, rəhməti sən yaratmamsan, bu günahkarları sən yaratmamsan, mərhəmət səndən deyil, danışdı, danışdı, deyil, duası bitməmiş, leysan yağmağa başladı. Yağış yağmağa başladı. O bir nəfərdən bu cəmaatın içində var. Mən dəqiq bilirəm, o mən deyiləm. Mən dəqiq bilirəm, mən dəqiq yəqin bilirəm. Ümid eləyirəm, Allah hesab eləyir, amma özüm-özümə baxıram, bilirəm, mən deyiləm. Bu adamlar yığışıb xəcalət çəkirəm, hamının adından mən dua eləyirəm, təsəvvür edirsiniz. Bilmirəm, bu nədir, nə işdir? Allahın nə rəhmətidir, mən nə üzlə Allahdan istəyim. Mənim ümidim sizin aminlərinizədir. Burada oturan pak adamların aminlərinədir. Burada mən inanıram ki, bir yox, nə qədər o insanlardan var. Bəlkə də elə, inşallah hamınız eləsiz. Allah bəzən bir üzü qara bəndəsini minbərə çıxardar, kiminsə aminlə görə ona da rəhm eləyər. Onun da hacətlərini verər. Allah'a mən belə deyirəm, deyirəm, özün çağırmısan gəlmişik. Ud'uni əstəcib ləkum. Demirsən, məni çağırın, mən cavab verim. Özün çağırmısan. Sən ancaq yaxşıların Allahı deyilsən. Bəli, mən günahkaram, qəbul edirəm. Amma kim dedi ki, sən günahkarların Allahı deyilsən? Kim dedi? Bir atanın 5 dənə uşağı olar. Birini götürər qucağına ikisini, biri də dayanar qırağda, baxar. O da şuluq uşaq olar da, tutaq ki. Həsrətlə baxar, axırda göz yaşı tökər, ağlayar, deyər, ata mənə də qucağı aldı, mən sənin oğlun deyiləm bə. Ata da deyər, bağrına basar, deyər, elə mən istəyirdim ki, sən özün bunu istəyəsən. Allah da belə eləyir. Allaha deyəsən ki, bax, sən Əlini əzizləyirsən, İmam Zamanı əzizləyirsən, Salman əziz deyirsən, Əbu Zərə əziz deyirsən. Mən də bən dönəmdə sənin. Allah deyər ki, gəl səni də ağışma alım, bağrıma basım, nəvaziş eləyim. Mən elə bunu istəyirdim ki, sən məndən istəyəsən. Bu istəməkdə nəsə var. Sən məndən istəyəsən ki, mən də səni bağrıma basım, sənə nəvaziş eləyim. Qiyamət günü olsun görəcəksiniz. Bu qədər adamın hüzurunda. Deyirəm, sabah hamınız qiyamətin şahidisiz. Qiyamət günü görəcəksiniz. Bütün uca yerlərə çatan adamların sənlə mənlə bir fərqi oldu ki, onlar istədilər, biz istəmədik. Görürsünüz, nə qədər istəmək mühümdür. Qiyamətdə hamı başına döyəcək, deyəcək, sən demə istəmək lazımymış, istəyənlərə verirlərmiş, kimliyindən asılı olmayaraq. Ləyaqətə baxmırlarmış, istəyin şiddətinə baxırlarmış. Nə qədər istəyirsən, istəsən baxmır layiqsən ya yox. İstəyinə layiq eləyir səni, özü layiq eləyir.
Ləyaqət verir sənə. İmam Rıza Aleyhisselamın sözünə baxın. Buyurur ki, bir adam Allah'dan üzr istəsə və bağışlanmağına şübhə eləməsə, mən zaminən bağışlanacaq. Mən deyirəm ki, bu gecə bizi yığasan bura, bu qədər adamı, başqa yerlərə, çağırasan, biz gələk, deyək bağışla, bağışlamayasan, mən bunu sənə yaraşdırmıram, öldür yaraşdırmıram, mən hər kiməm. Söhbət mənim kimliyimdən getmir. Sən çağırasan, gəlin, qəbul eləyəcəm, axırda əli boş yola salasan, bu sənə yaraşmır. Bu sözü denən İmam Rıza buyurur ki, kifayət eləyir, bağışlanacaq hamı. Hər il mən bu dastanları danışıram, qeyd eləmişəm bir yerə, elə hər il baxıram, danışıram. Həzrət Musa'ya bir sözüdür ki, dedi ki, Allaha denən ki, onu rüsva eləyərəm. Estağfurullah. Allaha denən onu biabır eləyərəm. Estağfurullah. Bu nə sözdür? Həzrət Musa'ya deyirdilər də belə sözlər. Getdi Allahın yanına, Allahın yanına deyəndə Tur dağında danışırdı. Yanı yoxdur, Allah hər yerdədir. Tur dağı münacat yeridir. Musa-i Kəlim, Kəlimullah danışdı və getmək istəyəndə dedi, bəndən mənə söz göndərmişdi. Nə demişdi? Birini də danışacağım, bundan sonra o da sizə tanışdı, bu başqasıdır. Bəndən sənə nə demişdi? Dedi ki, ilahi, bəndən deyir ki, mənim duamı qəbul eləsin. Deyir, yox, bəndən necə demişdi? Deyir, utanıram deməyə. Deyir, yox, denən. Deyir, bəndən dedi ki, Allah'a denən mənim duamı eşitməsə, məni bağışlamasa, onu biabır eləyərəm. Dedi, get bəndəmə denən məni necə biabır eləyər? Sən demə, Allahın bu sözdən xoşu gəlib. Bu, mərifət əhlinin sözüdür. Biri var, mərifətsiz adam bu sözüdür. Biri var, mərifət əhli bilir nə deyir, nə mənada deyir. Necə məni biabır eləyər? Gəldi Musa, dedi, Allah soruşur, sən onu necə biabır eləyirsən? Deyir, yapışdı Musanın əlindən, getdi. Bir qapını döydülər, bir dəfə, iki dəfə, üç dəfə, beş dəfə qapı açıldı. Dedi, Musa, bu evin yiyəsi məni çağırmışdı, dedi, yox. Qapısını döydüm, açdı, dedi, hə. Allah məni çağırır, deyir, gəl, getsəm qapını açmasa, mən də elan eləyərəm ki, çağırdı, getdim, vermədi. Allah deyir ki, bax, belə mərifətlə, bu ümidlə gəlin, mən də qəbul eləyim, mən də bağışlayayım. Ümid hər şeyi həll eləyir. Ümid qiyamətdə işləyir. Qiyamətdə iki rükət namaz qıla bilərsən, yox. Deyir, namaz bitdi. Can çıxdısa, bir dənə xeyir iş görənməzsən. Bitdi. Əməl dəftəri bağlandı. Bircə olar olur ki, sənə göndərsinlər dünyadan. Əməl dəftəri bağlanıb, iki rükət namaz qılanməzsən, qiyamət səhrasıdır. Qiyamət səhnəsidir. Bir bəndəni çəkir, sorğu-sual eləyir, günahları yaxşılıqlardan ağır gəlir. Heç nə, həlak olacaq. Mələklərə deyir, aparın cəhənnəmə. Mələklər bunu aparır, çəkə-çəkə aparır cəhənnəmə. Bu gedir, mələklər bunu aparır, bu çönür, baxır, gedir. O sözü olar ya bir adamın. Allah deyir ki, mələklər, saxlayın bu bəndəmin nəsə sözü var mənə deyəsən. Baxır Allaha, deyir ki, ilahi, heç inanmazdım ki, məni cəhənnəm atasın. Düz deyə günahkar idim, bəs sənin kərəmin, heç inanmazdım məni cəhənnəmdə yandırasan. Allah deyir, buraxın bəndəmi, o mənə ümid elədi. Ondan sonra birisi nə deyir? Deyir, izzət və cəlalman da olsun, bəndəm yalan danışır. Dünyada bu ümiddə olsaydı, işi bu yerə çatmazdı. Sözə baxın. Bəs indi yenə də gec də olsa, axır ümid yaranıb, bəzi adamlar irad tutur, deyir, necə olur, elə bununla bağışlanır, bəli, sadəcə qiyamətdə də bəzilərində o ümid yaranmır. Bunda nəsə var, nə qədər günahkar da olsa, o ümidi dirildəcək bir şey var. Allah deyir, bəyən, mən hər şeyi ümidə vermirəm, mənim verdiyim hər şey ümidədir, ümid eləyirsə mən gərək bağışlayayım. Deməli, nəticə nədir? Deməli, cəhənnəmə gedənlərin hamısında bu ümid olsaydı cəhənnəmə getməzdilər. Ələl-əsəlamın şəhadət gecəsidir. Ələl-əsəlam bu gecədə gəlib bizim əlimizdən tutmağa. Ümmət atası belədir də. Niyə gəldi şəhadəti qədir gecəsinə düşdü? Bilir ki, kömək lazımdır.
kömək lazımdır, onu yad eləyəsən, o əlindən tutsun ki, gedəsən bağışlanmağa. Onun eşki bizim əlimizdən tutacaq, inşallah tutacaq. Bir nəfər oğlunu gətirdi Həzrət Əlinin yanına, dedi, ya Əmir Əl-Möminin, oğlumdan necə aranam? Dedi, niyə? Dedi, bilmirəm, elə bil sizə məhəbbəti azdı bunun. Gəlmişəm bir danışasan onunla. Özünüz əhl-i beyt sevərik, bu uşaqdan nəsə necə aranam, gözündə o sevgini hiss eləmirəm. Həzrət Əli soruşdu, adın nədir filan, bir iki cümlə danışdı, dedi, apar. Dedi ki, aparmay, amma necə aranam, dedi, apar, apar. Gəldilər evə, oturdular, ana süfrə salıb yemək verməyə. Uşaq hanı yoxdur. Haradadır, getdiriyor o bir otaqda. Gördü, dizlərim qucaqlayıb ağlayır. Deyir, oğlum, gəl yemək yeməyə. Deyir, mən darıxmışam ağa üçün. O kimidir? Onun gözlərində olan o sevgi üçün darıxmışam ana. Yemək boğazımdan keçmir. Gördün, işini həll elədi o cavanın. Bir dəqiqə danışmaqla, mən Əl-Əleyhissalamı çağırıram bu gecə. Aa, bax, biz də gəlmişik, belə baxasan bizə ki, day, bir də çıxıb getməyək də day. Nə qədər olar, gedir, hər il gedir yaxı təzdən. Ramazan ayı bitəcək, yenə gedəcək günahlarımızın dalıcan. Özümüzü tanıyırıq. Elə nəzər elə ki, bu dəfə getməyək, yorulduq gedib gəlməkdən. Yorulduq gedib gəlməkdən. Nə qədər biz eyni günahlardan Qədir gecəsində tövbə eləyib, təzdən eyni günahları təkrar eləyəcəyik. Ey Davud, Allah deyir, hansı dərddir bəndə qapıma gəldi, dərdinə dərman eləmədim. Hansı hacəti olan qapıma gəldi, hacətim vermədim. Hamıya qarşı rəhəmlidir. Kafir dedi ki, Musa, Allah'a denən ki, nə onu Allah kimi qəbul edirəm, nə neymət istəyirəm, mən heç onu qəbul eləmirəm, heç neymətini də istəmirəm. Yenə də Musa Peyğəmbər xəcalətlə gəldi. İlahi, bir dinsiz bəndən, kafir bəndən belə söz dedi. Dedi ki, mən Allah'ı istəmirəm, onun neymətini də istəmirəm. Üz çevirir çevirsin, əsəbiydi nədənsə, bilmirəm nə idi. Allah nə cavab versə yaxşıdır. Musa, mənim salamı bəndəmə çatdır. Denən ona ki, o bəndəlikdən əl çəksə də mən Allahlıqdan əl çəkməyəcəm. Mən yenə neymətlərimi verəcəm ona. Musa qayıdır, kafir kəsdi yolunu. Dedi, dedin Allah'a mənim sözümü? Dedim, dedi, bəli. Bəs nə dedi? Birinci sözü bu oldu ki, mən Allah dedi ki, salam deyim sənə onun adından. Kafir bəndəsinə salam göndərən Allahdır. Mənim Allahım sənə dedi ki, çatdırım. Dedi ki, sən bəndəlikdən əl çəksən də Allah Allahlığından əl çəkməyəcək. O neymətlərini yağdıracaq. Deyir, bunu danışa-danışa Musa Peyğəmbər gördü, o kafir diz söküb ağlayır. Deyir, Musa sənin Allahın belə Allahdır. Bəs mən niyə indiyəcən tanımamışam? Mən niyə indiyəcən düşmən olmuşam? Musa, nə gözəl Allahım var. Mən onunla vuruşuram, o məndən əl çəkmir. Dedi, bəli, mənim Allahım belədir. Tanış elə mən o Allahla. Mən istəyirəm, ömrümün qalan hissəsini ona bəndə olum. Bu, Allaha günah eləməzlər. Mən Allahın huzurunda Sinhamvuzun adından etiraf edirəm. Deyirəm, ilahi, qəstdən bilə-bilə günah eləmişik biz. Deyəm, məri bilməmişik. Qəflətdə olmamışıq, bilə-bilə günah eləmişik. İmam Hüseyin Əleyhisselamın Ərəfə duasında var. Ənəlləzi etəmətdu. Mən o kəsəm ki, bilə-bilə günah elədim. Niyə o vaxtda məni vurmadın? Niyə cəza vermədin? Bilirsiniz, hədislərdə var ki, mələklər neçə yerdə Allaha etiraz eləyir. Deyir, ilahi, day, bəsdir, bu nə qədər abırsızlıq eləyir, bu nə qədər günah eləyir. Allah nə cavab verir? Deyir, dəyməyin, siz qarışmayın. Bəlkə Qədir gecəsində qayıdar. Hər il gəlir də Qədir gecəsində səsküyə düşür gəlir, axına düşür gəlir, dəyməyin. Həmin anda vura bilərdin. Günah üstündə vura bilərdin. Vurmadın, dedin ki, işiniz olmasın. Mənim bəndəmdir, mən bilərəm. İlahi, səndən xahiş edirəm, bu gecə məndən soruşma. Niyə gec gəlmisən, niyə indi gəlmisən? Demə mənə ki, iş işdən keçib, Allah eləməsin, həkimə gedirsən, bəzən baxır vəziyyəti və deyir, nə gec gəldin, iş işdən keçib, aparın. Düz deyim, həkim bəzi xəstə edir, əlaçsızdır, gec gəlmişsiniz, gecikdirmişsiniz. Elə bir günahkar var, Allah desin ki, gec gəlmişsən, valla yoxdur.
Allah həkimlər kimi demir. Hansı vəziyyətdə gəlirsənsə gəl, heç vaxt demir, buraxmısan, gecikmisən, vaxtı keçirmisən, qayıt get. Bir nəfəri qaytarmır. Deyir ki, hasan gəlmisən, ölümcülsən, əsas gəlib çata bilmisən, bu lazım idi mənə.